Qoç bürcü. Olduqca uğurlu gündür. Tez həyata keçirə biləcəyiniz çoxlu orijinal ideyalarınız olacaq. Həmkarlar və etibarlı tərəfdaşlar sizə özlərinə kömək təklif edəcəklər və nəticədə siz hər şeyi gözlədiyinizdən daha tez edə biləcəksiniz. Bəzi qoçlar məişət problemlərini həll etmək üçün işdən biraz istirahət etməli olacaqlar, lakin bu çox da ağır olmayacaq. Yeni tanışlıqlar, faydalı əlaqələr qurmaq, nüfuzlu insanlarla əlaqələr qurmaq üçün gözəl vaxtdır. Siz asanlıqla xoş təəssürat yaradacaq və rəğbət qazanacaqsınız. Buğa bürcü. Uğurlu gün. Çox şey etməyə vaxtınız olacaq və hətta çox çətin görünən işlərin öhdəsindən gələcəksiniz. Emosional yüksəliş ətrafınızda mehriban bir atmosfer yaratmağa imkan verəcək. Bir çox buğalar əvvəllər tez-tez münaqişə etdikləri insanlarla münasibətləri yaxşılaşdıracaqlar. Sövdələşmələr etmək üçün yaxşı vaxtdır. Ən əlverişli şərtlərlə danışıqlar aparacaqsınız və şəxsi cazibəniz uğrunuzda mühüm rol oynayacaq. Axşam çölə çıxmaq, tədbirlərdə iştirak etmək və ya qonaqları qəbul etmək üçün idealdır. Özünüzü müsbət enerji ilə doldura və sadəcə yaxşı vaxt keçirə biləcəksiniz. Əkizlər bürcü. Yeni başlanğıclar üçün gözəl gündür. Etdiyiniz hər şeydə uğur qazanacaqsınız. Bir çox əkizlər tanış olmayan məsələləri asanlıqla anlayacaq və düzgün qərarlar qəbul edəcəklər. İşinizdə sizə faydalı olacaq bir şey öyrənmək üçün yaxşı zamandır. İdeyalarınız rəhbərlik tərəfindən hərarətlə qarşılanacaq. İşgüzar nüfuzunuzu gücləndirə və karyera yüksəlişi şanslarınızı artıra biləcəksiniz. Optimist münasibət, mehribanlıq və cazibədarlıq hətta əvvəlcə çox mehriban olmayan insanları da qazanmağa kömək edəcək. Çoxlu faydalı əlaqələr quracaqsınız və nüfuzlu havadarlar əldə edəcəksiniz. Xərçəng bürcü. Çətinlikləri olmasa da xoş gündür. Səhər saatlarında xərçənglərin çoxu başqalarının çoxdan gözdən qaçdığı problemlərin öhdəsindən gələ biləcəklər. Təcrübəli həmkarların və dostların məsləhətlərinə qulaq asmaq zərər verməz. Bütün işləri tək görməli olmayacaqsınız və etibarlı tərəfdaşlar iş yükünün bir hissəsini öz üzərinə götürəcəklər. Sövdələşmələr bağlamaq və yeni işgüzar əlaqələr qurmaq üçün əlverişli zamandır. Xarici tərəfdaşlarla danışıqlar xüsusilə uğurlu olacaq. Axşam saatlarında yaxınlarınızla ünsiyyətdə xüsusilə diqqətli və ehtiyatlı olmalısınız. O zaman münaqişələrdən və fikir ayrılıqlarından qaça biləcəksiniz. Şir bürcü. Pis gün deyil, baxmayaraq ki, tamamilə problemsiz keçməyəcək. Səhər siz güc və enerji artımı hiss edəcəksiniz. Bununla belə, eyni zamanda bir çox şirlər şəxsi işləri ilə bağlı narahat olmağa başlayacaqlar, ona görə də fikirlərini toplamaq və işə hazırlaşmaq həmişə asan olmayacaq. Səbirli olun, tələsik qərarlar verməyin, addım-addım atın, onda hər şey yaxşı olacaq. Başqalarının məsləhətləri çox faydalı və vaxtında olacaq. Ən azından onlar sizə düzgün ideyalar verəcəklər. Uzun müddət bunu istəsəniz, pozulmuş münasibəti bərpa edə biləcəksiniz. Qız bürcü. Ziddiyyətli gün. Həddindən artıq optimist olmamalısınız, çünki bu tələsik hərəkətlərə və pis qərarlara səbəb ola bilər. Əksər qızlar səbir, təmkin və sağlam düşüncədən faydalanacaqlar. Bütün gözləntiləriniz gerçəkləşməyəcək, lakin bu ən yaxşısı olacaq. Çətin vəziyyətlərdə etibarlı müttəfiqlər köməyinizə gələcək, lakin siz öz səylərinizi çox sərf etməli olacaqsınız. Tədricən bir çox çətinlikləri başa düşəcəksiniz, emosional yüksəliş və özünə inam hiss edəcəksiniz. Axşam uğurlu alış-veriş və həmfikirlərlə ünsiyyət üçün əlverişlidir. Tərəzi bürcü. Asan gün deyil. Səhər saatlarında təsir edə bilməyəcəyiniz kiçik uğursuzluqlarla qarşılaşacaqsınız. Bunun üçün üzülməyə ehtiyac yoxdur. Diqqətinizi edə biləcəyiniz işlərə yönəldin, narahat olmağa vaxt itirməyin və boş söhbətlərlə diqqətinizi yayındırmayın. Bir çox tərəzilər yeni tanışlarla ünsiyyət zamanı xüsusilə diqqətli olmalıdırlar. Günün ikinci yarısı kifayət qədər əlverişli olacaq. Maraqlı insanlarla çoxlu faydalı tanışlıqlar edə biləcəksiniz. Axşam qohumlar və ya dostlarla vacib məsələləri müzakirə etmək üçün mükəmməldir. Əqrəb bürcü. Pis gün deyil. Bununla belə, səhər saatlarında səbir və ehtiyatlılığa ehtiyacınız olacaq. Tələsik qərarlar qəbul etməməlisiniz, əks halda səhv etmək riski yüksəkdir.
Fəlakətli heç nə baş verməyəcək, amma sonradan nəticələri düzəltmək üçün vaxt və səy sərf etməkdənsə səhvlərdən qaçmaq daha yaxşıdır. Bir çox əqrəb başqaları üçün qeyri-adi dərəcədə cəlbedici olacaq. Günorta müxtəlif insanlarla münasibətlər qurmaq üçün əla vaxt olacaq ki, bu da məqsədlərinizə çatmağınıza kömək edəcək. Axşam romantik görüşlər üçün münasibdir. Oxatan bürcü. Qeyri-müəyyən bir gün. Səhər diqqəti işə cəmləmək çətin olacaq. Xırda məsələlərdən yayınmağa və əhəmiyyətsiz məsələlərə yersiz təsir göstərməyə meyilli olacaqsınız. Oxatanların çoxu dərhal ciddi vəzifələr götürməməlidir. Başladığınız işi başa çatdırmaq, işlərinizi, sənədlərinizi qaydasına salmaq daha ağıllı olardı. Bu, yalnız iş əhval-ruhiyyəsinə girməyə kömək etməyəcək, həm də bir çox səhvləri düzəltməyə kömək edəcəkdir. Tezliklə şansın sizin tərəfinizdə olacağını görəcəksiniz. Günün ikinci yarısı istənilən təşəbbüslər və cəsarətli layihələrin həyata keçirilməsi üçün əlverişlidir. Qarşıda qaçırmaq istəməyəcəyiniz böyük fürsətlər olacaq. Oğlaq bürcü. Gərgin və uğurlu gündür. Siz güclü, qətiyyətli və enerjili olacaqsınız ki, bu da istənilən çətinliyin öhdəsindən gəlməyə kömək edəcək. Bir çox oğlaq həmkarları və rəhbərlik tərəfindən dəstəklənən və bəyəniləcək dəyərli təkliflər verəcək. Gələcəklə bağlı planları müzakirə etmək üçün yaxşı vaxtdır, öz mövqeyinizi işçilərinizə və müttəfiqlərinizə yaxşı çatdıra biləcəksiniz. Çətin vəziyyətlərdə intuisiya sizə doğru yolu söyləyəcək. Bütün layihələr dərhal tamamlanmayacaq, lakin tezliklə bunun yalnız yaxşılığa doğru olduğunu görəcəksiniz. Dolça bürcü. Vaxtınızı boşa keçirməyin. Günün ilk yarısı qeyri-adi uğurlu olacaq. Siz naməlum məsələləri tez başa düşəcək, düzgün nəticələr çıxara və bir çox faydalı bacarıqlara yiyələnəcəksiniz. Bir çox dolçalar iş nəticələrinə böyük təsir edəcək perspektivli ideyaları həyata keçirə biləcəklər. Xoş xəbərlər almağınız mümkündür. Günün sonunda emosiyaların öhdəsindən gəlmək və iş əhval-ruhiyyəsinə düşmək həmişə mümkün olmur. Zəif cəhətlərinizlə barışmamalı və əvvəllər verdiyiniz vədləri unutmamalısınız, əks halda reputasiyanızı korlamaq riski daşıyırsınız. Balıqlar bürcü. Yaxşı gün, xüsusən də ilk yarı. Bəzi balıqların tez həyata keçirə biləcəkləri dəyərli ideyaları olacaq. Qeyri-rəsmi şəraitdə ciddi məsələləri müzakirə etmək daha yaxşıdır, çünki bu, qarşılıqlı anlaşmaya nail olmağı asanlaşdıracaq. Çox güman ki, bir çox problemlərin həllinə kömək edəcək faydalı məsləhətlər və vacib tövsiyələr alacaqsınız. Günün sonuna qədər yorğunluq və əsəbilik yığılacaq. Buna görə də bu zaman taleyüklü qərarlar qəbul etməməlisiniz. Ailə üzvləri ilə xırda fikir ayrılıqları mümkündür.